Son dəqiqə, cəbhədən son xəbər, şad xəbərlər var. Xəbərə başlamazdan öncə videonu like edək ki, belə şad xəbərləri hər kəs görsün. İndi isə keçək xəbərə. Birinci şad xəbərimiz ondan ibarətdir ki, Putin Azərbaycana sətir altı dəstək oldu. Belə ki, Ermənistanın eks-prezidenti Terpatrasyan Putinlə görüşdə Putin bildirib ki, Dağlıq Qarabağ problemini sizin üçün həll edən mən deyiləm. O bildirib ki, mən sadəcə maksimum Ermənistanı qoruyaram, amma Dağlıq Qarabağ problemini həll etməyəcəm. İkinci şad xəbərimiz ondan ibarətdir ki, erməni mediasından bildirilib ki, ermənilərin təkcə bugün 200-ə yaxın erməni əskəri qəbərdilmişdir və 200 əskər yaralıdır və onların yarısının vəziyyəti ağırdır. Üçüncü şad xəbər isə odur ki, artıq pualar yeni motorla istehsal olunur və Bayraktar TB3-lər çıxmışdır. Bildiyimiz kimi, xarici şirkətlər Türkiyəyə Bayraktarın motorunu ixrac eləməkdən imtina etmişdilər. Həmin motorun maksimum sürəti 100 km/saat idi və Türkiyənin yeni istehsal etdiyi motorlar 170 km/saat sürətlə hərəkət edə bilirlər. Dördüncü və ən əsas şad xəbər ondan ibarətdir ki, mühüm strateji əhəmiyyətə malik olan strateji yüksəkliklər ələ keçirilmişdir. Bunu erməni mediasından bildiriblər. Allah əsgərlərimizi qorusun. Amin. Hər kəs ürəkdən amin yazsın.